girin. Görün nə çıxır. Yüşüm dağlar qədərdir də, valla. Valla, bəlkə betərdir də. Öyrəşmişəm, bu dərdi də oldum. Görün nə çıxır. Bu dünyanın üzündən də, ömrün günün tezindən də, elə Allah, ölümün gözündən də idi. Görün nə çıxır. İçimdəyəm, tapın məni. Üyüm, üyüm, çapın məni, beləcə də səpin məni. Görəm nə çıxır? Nə çıxır? Tanrı mı yağıb yağını? Nələr çəkdin yorulunu? Kökləyib qəmə sağını, ölümlər can çəkdir. Ürək qoydum bizdən ötürü. Göz göz oldum közdən ötürü. Bir eşkini sözdən ötür, çirəyi bəsən çiçəksən. Dillən çoğunlar çiçəyi, şəhlərin ən göyçəyi, incənin düzü, gerçəyi, ağrımız kəzən çiçəksən. Üz tutdum çoğun şəhrinə, tüs yazdın eşkin qəhrinə, uyudum sözün mehrinə. Eşk olsun, ahsan, istəyəsən. Varım, ayaqlarınızdan indi, qısa da gerdiyim ona sonra gördüm. İkisini deyil. İkisini deyil, ikisini deyil. Dinim, çoğundan eyləndim. Dərdimlə gülüb eyləndim. Yolları yorub teyləndim, hava yolla gəlirəm. Sana qazağa verir, canımız çazağa verir, ahımı qavağa verir. Göl qoyub, qalla gəlirəm. Tanrımız baxan gözlənəm. Dərmişlər deyən sözlənəm. Ey, eş qəhri, mən də sizlənəm. Mindirə halla gəlirəm.